Bizim hörmətli partiya başkanının analoji, Allah eləməmişkən, analoji kadrları sosial şəbəkələrdə yayılsa, məndən müsahibə istəsələr, yenə eyni mövqədə dayanacağım. Deyəcəyim ki, təsdiqlənsə, Tural Abbaslı özü də desə ki, bir səhvim olub, bilməmişəm. Mənim yox, üzvlənməndə ola bilməz. Bəy, mən partiya rəhbərliyəm. Hipotetik baxımdan deyəm, nəzəri baxımdan deyəm. Hipotetik də mümkün deyil, bəy. Mümkünsüz olmaq heç nə yox. Yox, elə bu mümkünsüzdür, inşallah. Yəni, məsələ bu ki... Yəni, bu halda mənim tutacağım mövqi yenə eyni olacaq. Çünki Çingiz Aytmadovun bir gözəl sözü var. Deyir ki, görsəm ki, bir günahkarı 10 nəfər döyür, mən 11-ci olmaq istəməzdim. Yəni, bilirsiniz, sabahlar indi bu kişini gecə gündür düşmürsən, Allah eləmək üçün yıxıldı, öldü. Allah rəhmət eləsin. Yəni, ona görə hesab edəm ki, onsuz da o mənəvi zərbəni aldı, eyni zamanda vəzifələrini getirdi. Abi, o aldı, sizin üzrünü sanır. Bak, 400 minli xəsarənin təşkilatını vermişsiniz belə bir adamın əlinə. Bir üzr istəmək dəyər dəyməz. Hüseyin Bala, Miralamova görə, bütün Azərbaycanın yapın üzrlərinin 760 min tam eləmək, nədir əzlə absurd yanaşmalı? Ama bir tamaşaçımız da...